Bugün necədir vəziyyət bu pandemiya dövründə də? Demək olar ki, atellərin əksəriyyəti boşdur. O tikmişik, gözəl atellər, hərbisini izləyirik. Amma təəssüf ki, ora əcnəbi turistlər gəlmir. Əvvəllər ora demək olar ki, dolu olardı. Və ən brend atellərə biz bugün rast gələ bilərik də. Dünyanın ən tanınmış brend olan atellərə. Həm yerli brendlər olsun, həm xarici brendlər. Və hamımızın arzusu odur ki, yenidən həmin o canlanma bu pandemiya bitəndən sonra yenidən turizm axını olsun. İndi bu fürsət hələ ki olmadığı bir məqamda yerli turistlər otellərdə müəyyən mənada sərtləşdirilməmiş karantin dövründə istirahət edə bilirlər. Təbii ki, bunlar ümumi biznesə öz təsirini göstərir. Amma gəlin baxaq görək nə dərəcədə müqayisədə 2020-ci il və yaxud 2021-ci ilin bax elə başlanğıcında aktivlik var, otellər özü özlərini dolandıra bilirlərmi, orada işləyən insanlar nə cür yaşayırlar? Yəni bütün bunları biz araşdırmışıq. Gəlin otel şəbəkəsində, otel biznesində olan mövcud cari vəziyyətlə tanış olaq. Koronavirus pandemiyası ilə bağlı yaranmış vəziyyət Azərbaycanda da turizm sektoruna təsirsiz ötüşmüyüb. Bunun əsas səbəbi digər dövlətlərlə sərhədlərin bağlanması və otellərin fəaliyyətinin qismən məhdudlaşdırılması idi. Xüsusilə mehmanxana və mehmanxana tipli müəssisələrin göstəricilərində geriləmə daha çox qeydə alınıb. 2020-ci ildə ölkə mehmanxanalarında keçirilmiş gecələmələrin sayı 2019-cu ildə müqayisədə 3,3 dəfə azalıb. Sərhədlərin bağlı olması nəticəsində ölkəmizə gələn xarici qonaqların səviyyəsi yox səviyyəsinə düşmüşdür. Bununla yanaşı, hal-hazırki dövrdə otelimizdə qalan qonaqların böyük əksəriyyəti ölkə daxili qonaqlarının payına düşür. Və bu da təbii ki, dolunluq faizini çox aşağı göstəricisi deməkdir. Bununla yanaşı, otelin fəaliyyətində əlavə gəlir mənbəyi kimi restoranların pandemiyanın müəyyən dövrlərində qismən və bəzən tamamilə bağlı olması otelin əlavə gəlir mənbələrində tamamilə sıfıra enməsinə gətirib çıxarmışdır. Dövlət Statistika Komitəsindən verilən məlumata əsasən, ötən il ərzində otellər və mehmanxanalarda keçirilmiş gecələmələrin 58% paytaxt Bakının payına düşür. Bölgələrə nəzər saldıqda isə 9,7% Qəbələ, 5,5% Qusar, 4,1% Quba ərazisindəki otellər təşkil edir. Qismən məhdudlaşdırmalar otellərə çox geriyə saldı. Əsasən də yerli otelləri, yəni şəhər otellərini, Bakıda yerləşən otelləri geri saldı. Ən çox geriləmə olan bölgələrimiz təbii ki, resort otelləri Qax, Şəki, Şabran bu kimi rayonlarda daha çox geriləmələr qeydə alınır. Əcnəbilər və vətəndaşlığı olmayan şəxslərin mehmanxanalarda keçirilmiş gecələmələrinin sayı 2019-cu illə müqayisədə 5,4 dəfə azalıb. Bu, ümumi gecələmələrin 41,7%-ni təşkil edir. Otellərdə ən çox qalan xarici vətəndaşlar Rusiya, Səudiyyə Ərəbistanı, Birləşmiş Ərəb Əmirlikləri, Türkiyə, Böyük Britaniya və digər ölkələrin payına düşür. 2020-ci ilin aprel-dekabr aylarında əcnəbilər və vətəndaşlığı olmayan şəxslər ölkəmizə əsasən qeyri turizm məqsədi ilə səfərlər edib. Asiman Aslanova, Cavid Şərifov, Göncə Gülkəmalqızı, Çili Səhər.